Mübarək Ramazan bayramı münasibətilə bütün ümmət-i Muhəmmədi təbrik edir, müsəlmanların birliyi, səadəti ümidi ilə dualar edirik. Ramazan bayramı Ramazanın son günündən sonraki gün Şavval ayının ilk günü qeyd olunan, müsəlmanlar üçün xüsusi mənəvi dəyərlərə sahib olan bir bayramdır. Bu bayram həm müsəlmanların arasında sevgi, birlik günü, həm də mənəvi bir oyanışdır. Bu oyanış Ramazanda qazanılan mərifət və ilahi sevginin digər aylarda qorunub saxlanılması üçün çıxılan bir yolun başlanğıcıdır. Ariflər deyiblər, insan elə yaşamalıdır ki, bütün həyatı Ramazana çevrilsin. Bugün paylaşmaq günüdür. Allahın məhəbbətinə məzhər olan hər bir insan, iman nurunu daşıyan hər bir müsəlman yalnız özünü düşünüb özü üçün çalışmaz, həm mənəvi, həm maddi cəhətdən digər insanların dərdi ilə dərdlənər. Hidayət və dəstək sorağında olan qəlbləri dindirməyə, könülləri qazanmağa, insanların dadına yetməyə, ehtiyaclı ailələrin halını anlamağa can atar. Məhz bu səbəbdən Peyğəmbər Əfəndimiz Fitr bayramında insanlara maddi dəstək olmağı əmr etmişdi. Bu maddi dəstəyin miqdarı müəyyən İslami qaydalar əsasında təyin olunur və bayram gününədək verilməlidir. Allah Rəsulu bir hədisində belə buyurub, Ramazan orucları yer və göy arasında asılı qalar. Fitr zəkatı verildikdən sonra Allah orucları qəbul edər. Həmçinin bugün müsəlmanların qardaşlıq günüdür. Qardaşlığın ilahi eşq üfüqündə olan mahiyyətinin daha çox hiss olunduğu xüsusi günlərdəndir. Bugün iman qardaşlarını, ailə üzvlərini təbrik etmək, Allah üçün onlarla bir araya toplaşmaq, qardaşlara, qohumluq əlaqələrinə və ailə üzvlərinə xüsusi diqqət yetirmək Peyğəmbərimizin sünnətlərindəndir. Çünki İslam birlik dinidir və durmadan müxtəlif səbəblərlə mənəvi qardaşlığa və qardaşlar arasında olan sarsılmaz məhəbbətə dəvət edir. Allah Rəsulu salavatullah buyurub, bir-birinizə hədiyyələr verin, bir-birinizi sevin, bir-birinizi müdafiə edin ki, kin və düşmənlik hissləri qəlblərinizdən silinsin. Allah Teala bütün müsəlmanların qəlbini Qur'an həqiqəti və iman eşqi ilə birləşdirsin. Rəbbimiz verilən bütün zəkatları ixlaslı könüllərdən qəbul etsin.